Sen de geçen kızsan he. Herkese yardım edirsiniz. Aha. Sen ananı çok istiyorsan. Hemşe çok istiyorum. Anam mı güzeldi, sen mi güzelsen? Anam. Niye? Çünkü ana hemşe azizdi. Ana hemşe azizdi. Niye azizdi ana? Çünkü karnında taşıyor. Karnında taşıyordu seni. Eziyetini çekiyor. Ha. Aha. Anan çok mu eziyet çekir? Ha? Sen neçə yaşın var? Benim 8. Sen hiç mektebe gittin mi? Gittim. Hazırlığa gittim. Birinci sınıfa gittim. Ha. İkinci sınıfa girende birinci sınıfa gittim. İkinci sınıfa girmedim daha. Gidebilmedin. Gidemedim. Niye gidebilmedin? Sənətimi istiyorlar benden. Sənət istiyorlar senden. Hiçbir sənətin yoktu. Yoktu. Sen inanırsan ki her şey yaxşı olacak. İnanam. Allah'a dua deyirəm. Allah'a dua edirsən. Ne deyirsən Allah'a? Allah'a deyirəm ki, ay Allah, bizi zülmətdən qurtar. Herkes zülmətdən qurtar. Allah həmişə əlini açan insanlara, yaxşı insanlara kömək olur. Ona göre de həmişə Allah'a düz çökürəm. Həmişə namaz qılır, deyirəm ki... Namaz qılırsan sən? Hı, sözlərim lazım bilirəm. Nə hansı sözləri bilirsən namazı? Elhamdülillah, Rəbbül aləmin. Əşhədü ənnə Muhammadu Rəsulü Abduhu. Öyrətidir qonşularım. Deyirlər ki, namaz qılın. Deyirəm, namaz qılacağım. Anama da kömürlərim, özümə də. Sənin ən böyük arzun nədir? Ən böyük arzum... İstəyirəm ki, bütün uşaqlar, hər kəs zülmətdən qurtulmağı istəyirəm. Belə uşaqlar.